Salam, hər vaxtınız xeyir olsun əziz xanımlar. Hər birinizi xoş gördük. Yeni kolleksiyamız artıq satışdadır. Bugün isə sizə yeni kolleksiyamızdan olan bir neçə dəst təqdim edəcəm. İndi isə sizə yeni kolleksiyamızdan olan bu gözəl modelimizi təqdim etmək istəyərdim. Bu modelimizin iki rəngi var əziz xanımlar. Qara rəngi də mövcuddur. Ölçü aralığı isə 36 ölçüdən 40 ölçüyə qədərdir. Belə bir gözəl dəstimiz var. Bu modelimizin bir rəngi mövcuddur. Ölçü aralığı isə 42 ölçüdən 48 ölçüyə qədərdir. Tez bir zamanda əziz xanımlar, üzərimdə də çəkiliş edib sizə təqdim edəcəm. Belə bir modelimiz gəlib. Materialı şifondu. Ölçü aralığı 42 ölçüdən 48 ölçüyə qədərdir. İki rəngi var. Belə bir aranjöv rəngi də var əziz xanımlar. Belə bir gözəl modelimiz var. Bu modelimizin də ölçü aralığı 42 ölçüdən 48 ölçüyə qədərdir. Mənim üzərimdə gördüyünüz bu modelimizdə yeni kolleksiyamızda aiddir əziz xanımlar. Ölçü aralığı isə 38 ölçüdən 44 ölçüyə qədərdir. Əziz xanımlar, bu modelin ölçülərini səhv dedim. Bu modelimizin ölçüləri 36 ölçüdən 42 ölçüyə qədərdir. İnsan səhvlərinlə böyüyür. Səhv eləyə eləyə böyüyür. Amma məndə böyüməkdən keçib də mən səhv eləyə eləyə qocalıram. Bu modellərimizin hər birini Həzz Aslanı filialımızdan əldə edə bilərsiniz. Hər birinizi gözləyirik.